Bu kampullar fərqli bir təcrübə idi bizim üçün. Struktur belə idi ki, qəbul olduqdan sonra ilk si həftə oflayn görüşlər və təlimlər keçdik. Bu şəhərində sonrakı müddətdə artıq onlayn rejimə keçdik və dərsləri, tapşırıqlar ə, həyata keçirdik. Son ki ay, iki həftəni, proqram yəni bitənə qədər həftəni artı yenidən təhlisə qayıtdı. Burada artıq daha çox səhnədə çıxışla bağlı Əlavə investisiya imkanları ilə bağlı təlimlər də keçirilir. Və bu ə, proqramın ə, digər proqramlardan ən böyük fərqini mən individual yanaşmada görürəm. Ə, digər ə, təcrübələrimizdə dərslər ümmi dildiyində, burada isə daha çox individual yanaşılır. Mentorlar, ayrıca görüşlər keçirilir və hər bir komandanın həm biznesini, həm ə, gələcək potensialını qiymətləndirib ə daha çox ə, individual kapsulyarlar və yaxud işləri görürük. Nə böyük fərqisində budur. Çox sağlam gözəl salla görə ə, aldığımız və öncəki investisiyalar ə, bizə ilk növbədə ə, düzgün bazarların tapılmasına kömək etmişdi. Əlbəttə ki, məhsulun özmündə yaradılmasında. Lakin son bir investisiya alacağımız daha çox bizim məsul olan fintech bölməsinin ilk şahid edilməsi üçün istifadə olunacaq. Biz Perkkit olaraq əşirkətlərə kömək edirik ki, işçilərinə maaşın əlavə məən bonusa, benefitləri verdikdə bunu ən çevik formada edə bilsinlər. Perkkit vasitəsilə şirkətlər artıq vendorlarla birbaşa əlaqəyə girmədən, müqavilə bağlamadan ə, öz ə, işçilərinə çox geniş, çevik bir proqram təklif edə bilirlər və bunun da sonunda ə həbətişə verilən layihə kartıdır. Bu isə bir bank kartıdır və hazırda ə, alacağımız investisiya məhz bank kartının çıxılmasının xəricinə yönəldiləcək, təbii ki, reklam tərcə vəsait. Amma bütövlükdə desək, ə, alacağımız fonddan olan investisiya bizim proqsib məhsulun məhz fintech modelinin inkişaf etdirilməsində və istifadə olunacaq.